Salam, hörmətli tamaşaçılar. Ən etibarlı xəbərin ünvanı ATV Xəbərdə xoş gördük. Azərbaycan və Ermənistan arasında tam nizamlanmaya nail olmaq üçün sürət qazanmağın vaxtıdır. Rəsmi Bakının indi davamlı sülhün bərqərar olması naminə əsl liderliyi nümayiş etdirmək imkanı var. Bu fikirləri ATƏT Parlament Assambleyasının bəyanatında yer alıb. Bildirilib ki, ATƏT Parlament Assambleyasının prezidenti Pia Kauma və Cənubi Qafqaz üzrə xüsusi nümayəndə Kari Hendrikson Azərbaycanın Ermənistanla sülh sazişinin yekunlaşdırılması istiqamətindəki səylərini davam etdirməyə sadiqliyini alqışlayır. Pia Kauma və Kari Hendrikson'un Azərbaycana səfərləri ilə bağlı təşkilatın yaydığı bəyanatda qeyd olunub ki, Azərbaycanın siyasi rəhbərliyi ilə Ermənistanla hər tərəfli tənzimləməyə nail olunması istiqamətində müzakirələr aparılıb. Bəyanatda Qarabağın Azərbaycanın regionu olduğu vurğulanıb. ATƏT rəsmiləri Azərbaycan tərəfinin etnik ermənilərin geri qaytarılmasına kömək göstərilməsi ilə bağlı təşəbbüsünü də alqışlayıblar. Nümayəndə heyəti həmçinin ərazilərin minalardan təhlükəsizliyini təmin etmək, yenidən qurma və reinteqrasiya sahəsində irəliləmək üçün əhəmiyyətli səyləri yüksək qiymətləndirib. Beynəlxalq ictimaiyyəti Azərbaycanda təhlükəsizlik və humanitar vəziyyətin inkişafında iştirakını davam etdirməyə çağırıb. Yeni Azərbaycan Partiyası sədrinin müavini, mərkəzi aparatın rəhbəri Tahir Budaqovun başçılıq etdiyi nümayəndə heyətinin Şimali Kipr Türk Cumhuriyyətinə səfəri davam edir. Səfər çərçivəsində Yeni Azərbaycan Partiyası, Ədalət və İnkişaf Partiyası, Ulusal Birlik Partiyası arasında anlaşma memorandumunun imzalanması mərasimi olub. Tədbirdə YAP sədrinin müavini, mərkəzi aparatın rəhbəri Tahir Budaqov, Türk xalqları arasında münasibətlərin inkişafının mühüm prioritetlərdən biri olduğunu deyib. AK Parti sədrinin birinci müavini, Bursa millət vəkili Efkan Ala da Azərbaycan, Türkiyə və Şimali Kipr Türk xalqları arasında əlaqələrin inkişafının siyasi əhəmiyyətinə diqqət yönəldib. Şimali Kipr Türk Cümhuriyyətinin baş naziri, Ulusal Birlik Partiyasının sədri Ünal Üstün isə beynəlxalq münasibətlər sistemində hazırki və reallıqlar fonunda Türk dünyasına yeni çağırışların olduğunu deyib. İndoneziya dövlət poçt şirkəti Ağdama həsr olunan poçt markası buraxıb. Ölkəmizin İndoneziyadakı səfirliyi Prezident İlham Əliyevin Azərbaycan Respublikasının işğaldan azad edilmiş əraziləri üzrə şəhər günlərinin təsis edilməsi haqqında sərəncamından irəli gələrək 20 noyabr Ağdam şəhər günü ilə əlaqədar poçt markasının buraxılması təşəbbüsünü irəli sürüb. Poçt markasının üzərində İndoneziya dilində Ağdam Qafqazın Xirasimasıdır sözləri qeyd olunub. İndoneziya dövlət poçt şirkəti ilə səfirlik arasında əldə olunan razılığa əsasən həmin marka noyabr ayı ərzində ölkənin mərkəzi və regional poçt şöbələrində dövriyyədə olacaq. Belarus prezidenti Aleksandr Lukaşenko Ermənistanın baş naziri Nikol Paşinyanın Minskdə keçiriləcək kollektiv təhlükəsizlik müqaviləsi təşkilatının samitində iştirakdan imtina etməsinə reaksiya verib. O, Paşinyana tələsi qərarlar qəbul etməməyi məsləhət görüb. Belarus prezidentinin mətbuat katibi Natalia Einsmant bildirib ki, Lukaşenko parçalanmaya yönəldilə biləcəyi növbəti addımları ciddi şəkildə düşünməyi də təklif edib. Qeyd edək ki, Paşinyanın açıqlamasına rəsmi Moskvadan da reaksiya gəlib. Rusiya prezidentinin mətbuat katibi Dmitri Peskov bildirib ki, Moskva Ermənistan baş nazirinin sammitdə iştirakdan imtina etməsindən təəssüflənir. İsrail ordusu ilə Həmas arasında müharibə artıq 40 gündür ki, davam edir. Dünyanın əsas gündəmi İsrail müdafiə qüvvələrinin Qəzzadakı Şəfa xəstəxanasına daxil olmasıdır. İsrail müdafiə qüvvələri Qəzza zolağındakı Şəfa xəstəxanasında əməliyyatın başlandığını elan edib. Bu barədə ordunun mətbuat xidməti məlumat yayıb. Şahidlərin sözlərinə görə xəstəxananın ərazisində çox sayda zirehli texnika və yüzlərlə xüsusi təyinatlı var. İsrail Müdafiə Qüvvələri tibb müəssisəsinin zirzəmisində silahlıların komanda məntəqəsinin olduğunu və girovların da burada saxlandığını iddia edir. Həmas Şəfa xəstəxanasındakı əməliyyatın nəticələrinə görə Amerika Birləşmiş Ştatlarının prezidenti Joe Bidenin məsuliyyət daşıyacağını bildirib. Qruplaşmanın bəyanatında deyilir ki, Birləşmiş Ştatların Şəfa xəstəxanasının altındakı Həmasın komanda məntəqəsinin olmasını iddia edən bəyanatı İsrailin tibb müəssisəsində əməliyyata başlamasına yaşıl işıq verib. Həmas xəstəxananın komanda məntəqəsi üçün sipər qismində istifadə edilməsi ittihamlarını rədd edir.
Hərəkat xəstəxanaya qarşı əməliyyatı cinayət və Cenevre Konvensiyasının müddialarının pozulması olduğunu bildirib. Amerika Birləşmiş Ştatlarının administrasiyası İsrailin Qəzza zolağındakı xəstəxanaya hava zərbələri endirməsini dəstəkləmir. Müvafiq bəyanatla Ağ Evin Milli Təhlükəsizlik Şurası çıxış edib. Biz xəstəxanaya hava zərbələrini dəstəkləmirik və günahsız, köməksiz insanların, layiq olduqları tibbi yardımı almağa çalışan insanların xəstəxanada atəşə tutulmasını istəmirik. Xəstəxanalar və xəstələr qorunmalıdır deyə bəyanatda bildirilir. Xavər Əliyeva, Sədaqə Süleyman, ATV Xəbər. Husi qiyamçıları növbəti dəfə İsrailə ballistik raketlər atdığını açıqlayıb. Bu barədə qruplaşmanın sözçüsü Yahya Səri məlumat verib. Hədəflər arasında İsrailin Qırmızı Dəniz sahilində yerləşən Eylat şəhəri də olub. İsrail Müdafiə Nazirliyinin məlumatına görə bu şəhərə yaxınlaşan ballistik raket ölkə ərazisinə daxil olmadan havada vurulub. Qeyd edək ki, İsraildən 1600 kilometr aralıda olsalar da, Yəməndəki Husi qiyamçıları bu ölkəyə qarşı yeni bir cəhbə yaradıb. Ötən gün qruplaşmanın lideri Əbdülmalik Əl-Husi Qəzzadakı müharibə dayanmadıqca Qırmızı dənizdəki İsrail gəmilərinə ilk fürsətdə hücum edəcəklərini açıqlamışdı. Şimali Koreya ordusu orta mənzillə ballistik raketlər üçün yeni tipli mühərrikləri uğurla sınaqdan keçirib. Dövlət mediası sınaqda əldə edilən nəticələrin qənaət bəxş olduğunu açıqlayıb. Bərk yanacaq mühərriklərinin orta mənzilli ballistik raket sistemləri istehsalının sürətləndirilməsinə zəmanət verdiyi vurğulanıb. Şimali Koreyanın raket proqramı üzrə Baş İdarəsi ordunun strateji hücum imkanlarının artırılmasında bu sistemlərin böyük rol oynayacağını deyir. Xatırladaq ki, Şimali Koreya bir müddət əvvəl regionda nüvə müharibəsi ehtimalının artdığını, buna qarşı sərt cavab strategiyası hazırladıqlarını açıqlayıb. Oktyabr ayında əvvəlki ayla müqayisədə qeyri-ərzaq məhsullarının bahalaşması müşahidə olunub. Dövlət Statistika Komitəsinin məlumatına görə sementin, taxtanın qiymətində artım var. Bu xəbərin izinə düşən əməkdaşlarımız isə maraqlı bir faktla qarşılaşıb. Əməkdaşımız Orxan Qayıbovun reportajını izləyək. Qapıların qiymətlərində ucuzlaşma var, laminatların qiymətində ucuzlaşma var. Ondan sonra belə alıcılar yəni çoxalıb. Qiymətlərdə ucuzlaşma var. Yəni demək olar ki, elə hamısı düşüb aşağı qiymətlərdən. Rəsmi rəqəmlər bahalaşmanı göstərsə də, indi bir sıra tikinti materialları müştərilər üçün daha əlçatan olub. Məsələn, Reykanın 1 kvadrat metri ilin əvvəlində 17 manat 50 qəpik idisə, indi 14 manat 50 qəpiyə düşüb. Divar kağızları isə ilin əvvəlində 45 manata satılırdısa, indi 35 manata almaq olur. Qiymətlər ucuzdur. Hamısı ucuzlaşıb, hər şey. Misal üçün, hansı məhsullarda ucuzlaşma var? Laminatda var, kafir metlaqda var. Ucuzlaşan əsas tikinti materialların biri də yaş taxtadır. İlin əvvəlində kubmetri 350 manata olan bu yaş taxta hal-hazırda 290 manata satılır. Dekorativ malların satışında da ucuzlaşma müşahidə olunur. Bütün mallarda, məsələn, bunlar Çindən gəlir. Bunlarda, məsələn, 13 manata düşübdü. İndirim hal-hazırda 25 manat idi, düşübdü 13 manata qiymətləri. Belə dekorativ aboylarımız vardı, arxası soyulub yapışan modellərdir. Onların da qiyməti düşübdü 5 manatdan 3 manat 50 qəpiyə. Paduqalardır, məsələn, metrəsi 1.20-yə, 1.30-a satılan mallar 1 manata düşübdü. Emulsiyalardır, hamısının qiymətləri düşübdü. Laminat, granit, keramika və farfor döşəmənin qiymətləri də enib. Əvvəl, məsələn, 15-16 manat olan laminatda indi 11 manatdır, 12 manata. Ucuzlaşma elektrik avadanlıqlarının qiymətində də özünü göstərir. Spotlardır, şunurlardır, nə bilim, rozetka və kulçatırlardır, lüsturlardır. Neçədən neçəyə düşüb? 40-dan düşüb 35-ə, nə bilim, spotlar 7-dən 8-dən düşüb 5 manata, 6 manata bu belə. Bazarda müşahidə olunan ucuzlaşma alıcıların da xeyrinədir. Necə deyərlər, alan razı, satan razı. Bu kafirləri almışıq, qiymətləri normal edib, pis deyil. Onun 8 manat almışıq, 60-ın 1.20-yələri.
Razısınız qiymətlərə? Normaldır, daha qiymətlər yaxşıdır. Düşüb bəzi şeylərin var ki, xeyli fərq eləyir qiymətləri. Keçən ilə bu ilə müqayisə eləyəndə qiymətlər əlbəttə ki, fərq eləyir. Mən burada almışam razıda kulçat edirlər. Sərf eləyir, sərfəli qiymətdir. Yəni 2 manatdan başlayır. Gözəl mallardır, keyfiyyətidir. Mən aldığım malda sərfəlidir, keyfiyyətidir, sərf eləyir. Modelləri almışam. Ofisdə çox da razıyam. Qiymətlər çox münasibdir, həqiqətən də. Ucuzlaşma məşhurda olunur. Əvvəlçinə baxanda çox münasibdir qiymətlər. Boya. Neçə almışsınız? 90 manat almışdım. İndi? 25 yolluğun 90 manat almışdım. İndi qiymət neçədir? İndi hal-hazırda 75 manat. Yəni ümumi ucuzlaşma var? Bəli. Ekspertlər deyir ki, bazarda müşahidə olunan ucuzlaşmanın səbəblərindən biri qanunvericilikdə olan dəyişikliklərdir. Oktyabr ayının birindən yeni qərara əsasən sənədsiz evlərə işıq, qaz, su və digər kommunikasiya xətlərinin çəkilməsi qadağan olundu. O baxımdan paytaxt ərazisində və Abşeron ərazisində tikilən fərdi evlərin böyük əksəriyyəti çıxarışsız sənədsiz ərazilərdə olduğuna görə artıq bu sahə tələbat azalıb və bununla bağlı bir mənalı olaraq çıxarışı olmayan həyət evlərinin tikintiləri dayandırılıb. Nəticədə tikinti materiallarına tələbat azaldıqca satış qiymətləri də enir. Orxan Qayıbov, Mirəz Mirəoğlu, ASTV Xəbər. Bugündən Bakı şəhəri və rayonlarda qış istilik mövsümü başlayıb. Mövsüm ərzində paytaxt ərazisində 21, digər şəhər və rayonlarda 46 istilik sistemləri istismar sahələri fəaliyyət göstərir. Azər İstilik Təchizatdan bildirilib ki, mövsümlə əlaqədar istilik xətləri yoxlanılıb. Magistral və məhəllə daxili istilik xətləri dəyişdirilərək yenilənib. Görülən işlər çərçivəsində 1260 ədəd qazan aqregatı və onların odluqları, 486 dəst istilik mübadilə aparatları, 3200 ədəd nasos, 3340 ədəd mühərrik və digər qurğular istismara hazır vəziyyətə gətirilib. Qeyd edək ki, havanın temperaturundan asılı olaraq istiliyin verilmə mövsümü Respublikanın dağlıq rayonlarında 1 noyabr 1 may, digər ərazilərdə isə 15 noyabr 15 aprel tarixlərinə əhatə edir. Sabahdan məktəblilərin payız tətili başlayır. Tətil noyabrın 20-sində başa çatacaq. Tətildən sonra dərs günü noyabrın 21-dədir. Qeyd edək ki, Nazirlər Kabinetinin ümumi təhsil məsələlərində tədris ilinin müddətinin təsdiq edilməsi haqqında qanuna əsasən məktəblərdə payız tətilinin günləri 16-20 noyabr olmaqla 5 gün davam edir. Hörmətli tamaşaçılar, mənim çatdıracaqlarım bunları idi. Efirimizi isə Bəşərin Aliyyətlər sənədli filmi davam etdirəcək. Sağ olun, salamat qalın.